Yenə. Açaq belə. Göstərim belə. Keçən səfərlərdəki videoları hər dəfə belə açırdım. Videoda problem olurdu deyə təkrarən kartları göstərirdim ki Benfica'dan Angel Di Maria, El Ittihad'dan Kerim Benzema və Ridvan Dilmen Fenerbahçe. Fenerbahçe. Bravo Rıdvan Dilmen. Əla, pis deyil. Yəni üçü də möhtəşəm. Argentina, Fransa, Turkish. Abi aynısından. Əla kartlar gəldi. Bu günə qırğın. Nə deyirsiniz siz? Dostlar, mən nə deyim, mən necə əsəbləşdim. Yenə video çəkdim, video alınmadı, indi becər çəkəcəm. Baxın, Wilson Torreira çıxdı, Abubakar çıxdı, Zinedine Zidane çıxdı. Eyni şeylər. Buradan da ki, Ronaldinho, Sasha Boye, Zico və yenidən Sasha Boye, Ronaldo, Zico. Zamandan sonra yeniden sizlerle 2024-2025 sezonu kartlarıyla başlayacağıq. İki kart birdən açırıq. Şöyle kim çıxır? Əlimdə kartlar yox idi deyə getdik, aldıq 2-4. Belə kimlər çıxdı? 100 manat çıxdı, saqqız çıxdı. Bunlar geriyə ataq. Kartdan Manchester City'dən Grealish. Növbəti kartımıza hemen keçid eləyək. Bu da 2024-25 sezonunun ikinci holoqramlı kartlarından biridir. Mən bunu baxaq. Bu kart görünmədi. Hadi paket düşdü yerə. Oh, var oğlum. İnan ki, mən ölkəni tərk edirəm uşaqlar. Görsərik. Özünüzə yaxşı baxın. Yəni 200 manat əvvəl pul. Nə pulda, neyse. Bir dənə saqqız yenə. Bu səfər səhifəyə çıxdı. TPT Kultur Real Madrid. Bravo. 49. bölüm kart açılımıdır. Dünya Kupası kartlarından açılır FIFA 365. Yavaş yavaş görürəm kanalımıza baxış gəlmir. Əgər biraz da baxış gəlməməyə davam eləsə, bir kart açılımlarının başını buraxacağam. Və Yusuf El-Nesri Mərakeşdən Top Master'dan Angel Di Maria əfsanəvi gol maşını Rakio Dušan Vlahovic Serbiya millisindən gəlir. Jan Sommer Top Keeper, Top Master'ın növbəti kartımız. Əşrəf Hakimi. Gol maşını David. Bu kartlar neçəsinə gəlib? Yəni Luka Modric. Legend. Top Master Virgil van Dijk. Bir paketdə 3 Top Master. Lozano Meksika. Bu şimdi Ricardo Pepi Amerika. Bir paket atar. Oo, Cristiano Ronaldo'nun məndə bu formasında yox idi. El Nasır, Lewandowski, Memphis Depay. Qaqanı tanımıram. Oo, Asensio. Mbappe. Bu Qaqanı tanımadım. Sözüm sizə bu Qaqanı tanımadım. İkisini tanımadım. İkisini yoxsa üçün. Üç qaqası tanımadım, beşini tanıdıq. Hadi bu həftə yəni Millətlər Liqasını özəl açırıq. Dəstədən Çempionlar Liqasının bu kartını atacağam. İki fərqli kart videonun başlanğıcı belədir. Yəni, İnşallah aça bilsək atacağıq. Saqqız 200 saxta. Mana Darwin Nunez'də Liverpool'dan arxası da baxın belə göstərim. Bu da kartın arxası da baxın belədir.